Salam, mən Əzli Firavanın valideyni. Firavanda autizm spektr əlamətləri var idi. Firavan bura ilk dəfə gələndə agressivliyi daha çox idi, göz kontaktı yox idi, nitqində sözü yox idi. Yəni yerində dayanmırdı bir dəqiqə. Tuvalet təlimi yox idi. İndi şükürlər olsun, tuvalet təlimi var. Komandaları başa düşmürdü. İndi komandalar yerini yetirir. Danışdığında yəni nitqində sözü yox idi. İndi hal-hazırda nitqində sözlər yaranıb. Tanıması yox idi. İndi heyvanları, meyvələri, tərəvəzləri tanıyır, əşyaları tanıyır. Anlama, kavrama baxımından zayıf idi. İndi şükürlər olsun, biraz yaxşılaşıb. Narınç xanıma öz təşəkkürümü bildirirəm. Firavan üzərində çox böyük əmək olub. Narınç xanım başda olmaqla Firavan üzərində əmək olan mütəxəssislərə çox böyük minnətdarımı bildirirəm.